Allah mübarek eləsin. Ustad deyib ki, atadan, anadan tərbiyə almaq övladına qüdrətdimi? Qüdrətdir. Saadətdir böyük yolun saxlamaq, bu da böyük hörmətdimi? Hörmətdir. Hər düşən axşama açılar səhər, insanda xoş sifət ola xoş təhər, minnətli çörəkdən minnətsiz zəhər qanan üçün. Şərbətdimi? Şərbətdir. Gözləndən murad başa gələrsə, külək tərlan bir də daşa gələrsə, sözün bəyənilib xoşa gələrsə, şəmsir əldə, fürsətdimi? Fürsətdir. Allah ustada rəhmət eləsin, Allah sizə can sağlığı versin. Sefalı bir dənə təhsilində isəm, Allah qorban Ben o kadar aşk yanında geldim. Ben de içim buldum. İçim buldum ben. Kişisənsə, darda dosta köməkdir. Daldalanıb yayınırsan, hayan. Nanəcik olana heç vaxt çar etmək dostanir. Ha alışa, hayana. Daha yola mərifət nəyi, həməyi Dələ kimin olsa ey Ayəllər ağlamış rüyaları Daha yola ey mərifət Aşan kəsərə varı Qalan kəsin çoxdur dərdi azarı Kimin olsa az namusu azarı Daha ona mərifət nə, həya nə Çeviri ve Altyazı M.K.
sözlerimi daimca tez yadasan. Ya vətənin, ya özelin yadasan. Kürd mehbalı el satmaya başlan, çəksələr daha kənara, hayalar.